Salam hörmətli izləyicilər, xoş gördük sizləri. Yenə də bir aradayıq. Bugünkü mövzumuz isə Amerika ağ kəpənəyi haqqındadır. Amerika ağ kəpənəyi karantin bir zərərvericidir. Hal-hazırda əsasən Amerika ağ kəpənəyinin tırtılları ilə mübarizə aparmaq vacibdir. Bağlarda müşahidə aparanda Amerika ağ kəpənəyinin tırtıllarını hal-hazırda görmək olur və tırtılları ilə mübarizə aparmaq mütləq zəruridir. Zərərvericinin kəpənəkləri ağ rəngli və bədənin uzunluğu isə 9-15 millidir. Sonuncu yaşda olan tırtılların bədəni isə 30-40 milli uzunluğunda sıx tükçüklərlə örtülüdür. Tırtılların bel hissəsində iki cərgə qara rəngdə, yan tərəflərində isə iki cərgə açıq sarı zeyirlər yerləşir. Amerika ağ kəpənəyi meyvə gilə meyvə, meşə, kol və yem bitkilərinin 250-dən artıq növünü zədələyə bilir, ziyan vurur. Zərərvericinin ən əlverişli qidası tut sayılır. Bağlarınızda tut ağacında həmin bu təhlükəli zərərvericini görə bilərsiniz. Tor örtüyü ilə özünü mühafizə etmiş olur. Zərərvericinin ən əlverişli qidası tut, Amerika ağacı qayını, alma, armud, heyva, gavalı, gilas, qarağac, yunan qozu, palıd, çinar ağacının, üzüm və digər bitkilərinin yarpaqlarıdır. Hal-hazırda mən Maşdada bir bağdayam və bu bağda müşahidə aparırdım. Həmin bağda Amerika ağ kəpənəyinin tırtıllarını tut ağacında gördüm və indi onu sizə mən göstərirəm. Amerika ağ kəpənəyi ilə mübarizə aparmaq üçün bir neçə mərhələ var. Mən bütün burada mərhələləri əgər sizlərə çatdırmalı olsam, uzun bir video olacaq. Amma əsasən, hal-hazırda biz bir tut ağacına yaxınlaşırıqsa və ya başqa bir bitkilərə yaxınlaşırıqsa, həmin bu zoğlarda tor vasitəsilə tırtılların gizlənməsini, özlərini mühafizə etmələrini görürüksə, bu zaman necə mübarizə aparmalıyıq? Mən istəyirəm bunu sizlərə izah edim, məlumat verim və siz də həmin bu məlumatlar vasitəsilə bağınızda tut ağacında Amerika ağ kəpənəyinin tırtıllarına qarşı mübarizə aparıb yaxşı nəticələr əldə edəsiniz. Ümumi mübarizə üçün isə, yəni profilaktik, həmin bu zərərvericinin qarşısını almaq üçün mübarizələr üçün isə istəsəz yeni bir video çəkib sizlərə həmin videoda məlumatlar verərəm. Bunun üçün rəylərdə yazmağınız kifayətdir. Əsasən də biz profilaktik mübarizə aparmalıyıq ki, həmin bu yaz və yay dövründə bu zərərvericinin tırtılları ilə rastlaşmayaq, o tırtılları bağımızda görməyik. Uzaqlaşdıraq bağımızdan bir sözlə. Hal-hazırda həm bioloji, həm də kimyəvi mübarizə apara bilərik. Əgər tut ağacında tutlar görünürsə və ya başqa meyvə ağaclarında meyvə görünürsə, meyvənin yetişməyinə yaxın ərəfədə isə kimyəvi mübarizələr aparmamalıyıq, bioloji mübarizə aparmalıyıq. Əgər tut ağacında və ya başqa ağaclarda həmin bu tor vasitəsilə zoğlarda Amerika ağ kəpənəyinin tırtılları görünürsə, əgər çox deyilsə, az görünürsə, onları qayçı ilə kəsməyiniz məsləhətdir. İti qayçı ilə kəsə bilərsiniz. Mən bunu sizə göstərirəm. Əgər çoxdursa, yaxşı olar ki, həmin o torları hər hansı bir alətlə zədələyək. Həmin bu tırtıllar tor vasitəsilə özlərini günəşdən, yağışdan, sudan, təzyiqdən qoruya bilirlər. Yaxşı olar ki, biz bunları kəsəndən sonra yandıraq. Mütləq bunları yandırmamız məsləhətdir və ya bağdan uzaqlaşdırmalıyıq. Və ya saydığımız hər hansı bir dərmanla həmin bu zərərvericilərin üzərinə çiləmə aparmalıyıq. Bioloji təbii preparatlarla mübarizə aparmaq üçün bir neçə dərman adı sayıram. Delfin, leptosit preparatlarından istifadə edə bilərsiniz, baxsalı dükanlarından əldə edə bilərsiniz. Və ya hormonol diffus kimi preparatından da istifadə edə bilərsiniz, çiləmə apara bilərsiniz. Dərmanları əldə edəndə arxasında təlimat var. Təlimatı oxuyub həmin o təlimat əsasında bu zərərvericilərə qarşı mübarizə apara bilərsiniz. Kimyəvi mübarizə aparmaq üçün isə çoxlu pestisidlər var, dərmanlar var, kimyəvi dərmanlar var. Siz bunları əldə edib istifadə edə bilərsiniz. Amma diqqətinizə çatdırıram ki, yaxşı olar ki, əgər tut ağacında meyvələr yetişirsə və ya başqa ağaclarda meyvələr yetişirsə və ya yetişməyə 20 gün, 30 gün yaxındırsa, bu zaman kimyəvi preparatlardan istifadə etməsiniz təhlükəlidir, sağlamlığımız üçün təhlükəlidir. Bu qadağandır, olmaz. Yaşayış məntəqəsindən dərmanlanan sahə arasında ən azı 3 metr məsafə olmalıdır. Çünki bu dərmanlama işləri aparılanda həmin bu kimyəvi preparatların ev sakinlərinə və heyvanlara ziyanı, zərəri ola bilər. Ona görə də yaxşı olar ki, bioloji preparatlardan istifadə edirsiniz. Amma kimyəvi preparatları mən sizlər üçün sayıram ki, ola bilər ki, kimyəvi preparatlardan istifadə etmək də zəruri olar. Məsələn, Megaban,
D-siz, karate, bu kimi preparatlardan istifadə edə bilərsiniz. Amerika ağkəpənəyinin tırtılları insan dərisi ilə təmasda olanda, yəni onun tükləri insan dərisində deyəndə, insanda allergiya yarana bilir. Bunu da diqqətinizə saxlayın.